Media FM radiosu dəhşətli bir xəbər yayıb. Amma nədənsə gülə-gülə xəbər verilir ki, Sumqayıt Uşaq Xəstəxanasının baş həkimi, eləcə də orada çalışan başqa həkimlərdə koronavirus aşkarlansa da, onlar bu halları ilə işə çıxırlar. Daha doğrusu, baş həkim bunu tələb edir onlardan. Adiyyatı qurumlar və operativ qərargah bu məsələyə necə baxır görəsən? Açıqlaması nə olacaq? Sumqayıtda, uşaq poliklinikasında həkim, baş həkim, poliklinikanın baş həkimi. Bəli, xəstələnib koronavirus. Yəni, həkimdir də, bu özü bilir ki, simptomları nədir, filandır. Amma heç kimə deməyib, işə gedib gəlib. Hətta işə gedib. Qulaq az. Mən elə bildim, sən deyəcəksən ki, heç kimə deməyib, evdə otağını bağlayıb, heç kəs içəri buraxmır, izolyasiya olunub, malicə alır məsələn. Qulaq az, işə gedib gəlib, hamını yoluxdurub işdə, bu hələ harasıdır? İkinci hissəsinə qulaq az. Yoluxdurub, analizi pozitiv çıxanları da işə gəlməyə məcbur eləyir ki, işə gəlin. Mən işdirəm, siz də işdirin. Mikrofonu söndür, iki ağız söyüm, sonra yəni yandırarsan, çünki belə onunla başa düşürəm. Yəni ki, həkim belə düşünürsə, yəni düşünürsə. Yəni, belə deyim, Mehriban, mənim ən diqqət yetirdiyim məqam bu nədir? Yəni, normalda mən həkimlərə çox böyük hörmətlə yanaşıram, çünki adamlar ən azı bir 7 ilə falan yaxın oxuyurlar, eləyirlər, yəni kitablar oxuyurlar, amma arada başa düşürəm ki, insanların həqiqətən də oxumuşluğu, nə bilim 7 il yox, 107 il falan ömür keçirsin də kitab qarşısında, kitabxanada oxusun, tədris ocağı, elm falan, yəni bunların heç birinin düşüncə tərzində birinci növbədə burada inkişaf eləməli, yəni göstərirəm.